Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. Baxaq görək, dünyada və ölkəmizdə hansı vacib maraqlı tibb xəbərləri baş verib. Partnerlarını tez-tez dəyişən xanımların cinsi orqanında kifayət qədər əksəriyyətində xərçəng aşkarlanır. Bu barədə Səhiyyə televiziyasına cərrah onkoloq Samirə Səfərov danışaq. Baxaq görək, Azərbaycan Tibb Universiteti kafedrasının müəllimi bu patologiyaları necə açıqlayır və ümumiyyətlə doktor bir məqama da toxunub ki, sadəcə qadınlar deyil, tez-tez cinsi partnerlarını dəyişən kişilər də xərçəngin qadınlarda yaranmağına səbəb olur. Bunu necə izah eləyir, sujetimizdə görəcəksiniz. Qadınların cinsi partnerlarını mütəmadi dəyişməyi uşaqlıq boyunun xərçənginə səbəb olur. Bu sözləri Səhiyyə televiziyasına müsahibə verən tibb üzrə fəlsəfə doktoru, Tibb Universiteti Onkologiya kafedrasının müəllimi, cərrah onkoginekoloq Samirə Səfərova deyib. Qadın partnerlarını tez-tez dəyişərsə, uşaqlıq boyunu xərçənginə rast gəlmə tezliyi yüksəlmiş olur. Çünki bir qadının cinsi həyatında dəyişmiş olduğu partnerlar, onlar virus daşıyıcısı kimi qadının həyatında rol oynayır. Tibb üzrə fəlsəfə doktoru eyni zamanda kişilərin də fərqli qadınlarla cins əlaqədə olmağının öz daimi partnerlarında uşaqlıq boyunun xərçəngini yaratdığını bildirib. Həmçinin eyni mənada kişi təkrar partnerlarının tez-tez dəyişən əks cinsi nümayəndələri də qadınlara daşıyıcı funksiyasını yerinə yetirməklə uşaqlıq boyunu xərçənginə səbəb ola bilir. Bunu bir metafora kimi arılar üzərindən misal olaraq göstərmək istərdim. Arılar necə bir çiçəkdən digər çiçəyə onların tozlanmasında iştirak edirsə, əks cinsin nümayəndələri də bir qadından digər qadına daha tez-tez partnerlarını dəyişməklə uşaqlıq boyunu xərçənginin yoluxmasına səbəb olurlar. Bu baxımdan təkcə qadınlar deyil, kişilərin də cinsi partnerlarının tez-tez dəyişməsi uşaqlıq boyunu xərçənginin yaranmasına şərait yaradır. Sonda həkim cinsi münasibətlərdə daimi partnerun mövcudluğunu sağlamlıq üçün vacib olduğunu vurğulayıb. Daha çox xanımların ayaqlarında qabarmış damarlar görmüşük və həmişə elə düşünmüşük ki, varikoz daha çox qadınların əziyyət çəkdiyi xəstəlikdir. Amma sən demə, son illərdə kişilər bu xəstəlikdən daha çox əziyyət çəkirlər və eyni zamanda bir çox mütəxəssislər varikozun sonsuzluğa, impotensiyaya gətirib çıxardığı haqqında məlumatlar yayır. Baxaq görək bu barədə ürək damar cərrahı Arzu Məmmədov nə deyir və həqiqətən də varikoz kişilərdə sonsuzluq yaradırmı? Varikozun dördüncü mərhələsi kişilərdə sonsuzluq kimi problemlərin yaranmağına səbəb ola bilir. Bu sözləri ürək damar cərrahı Arzu Məmmədov Səhiyyə televiziyasına müsahibəsi əsnasında deyib. Ümumiyyətlə, varikoz sonsuzluğa gətirirmə? Bilavasitə özü-özünə yox, amma varikoz, varikosel və gemoroy hər üçü damar xəstəliyi sayılır. Toplar damarın genişləməsi nəticəsində büruzə verən bir xəstəlikdir. Gecikmiş varikoz, dördüncü ərəfəni keçmiş varikoz. Təbii ki, həm gemoroyu, babasili dediyimiz, həm də ki, varikosili, yəni xayalara gedən damarları da genişlənmə səbəbi olur. Bilavasitə artıq sonsuzluğa gətirmir, amma sonsuzluğa bir səbəbkar olur. Çünki varikozda belə bir şey olur ki, xayalar soyuqda olmalıdır. Ümumiyyətlə, sperm ifrazı üçün bəlli bir temperatur olmalıdır. Genişlənmiş şaxələrdə isə istilik çoxalır. İstilik çoxalınca da artıq siz də bilirsiniz ki, hərəkətlilik və miqdar azalır. Birbaşa bir səbəbkar deyil, amma nəticədə bir səbəbkardır. Cəmiyyətdə bu xəstəliyin daha çox qadınlarda yayıldığı düşünülür, amma bu belə deyil. Kişilər daha çox varikoz əməliyyatı olunur deyə cərrah bildirib. Arzu Məmmədov bunun səbəblərini də açıqlayıb. Bu arada kişilərə daha çox əməliyyat edirəm, yəni xəbəriniz olsun. Ən çox qadınlar xəstəliyi bilinir hamiləlik sonrası, amma ən çox bizə müraciət edən və əməliyyat olan xəstələr kişilərdir. Çünki ağırlıqla işləyirlər, ayaq üstə işləyirlər və iş saatları çox uzundur. Yəni 6 saat deyil, 12-14 saat işləyən bir toplumuq biz. Ağrılar, qıcolmalar, gözlə görsənən damarlar, bunların hamısı bir damarın göstəricisidir, amma xəstəlik anlamında gəlmir. Çünki xəstəliyi aşkar eləmək üçün mütləq şəkildə bir mütəxəssis tərəfindən doppler ultrason olunmalıdır. O olmadan hər hangi bir WhatsApp şəkli ilə, ya da ki, hər hangi bir sizin şəxsi düşüncəniz və ya hissiyyatınızla o xəstəlik sizdə var və ya yoxdur, onu heç kim bilə bilməz. Doppler uzi olmalıdır. Uzi nəticəsinə görə ancaq bu diaqnoz qoyulur.
Ürək damar xəstəlikləri ilə bağlı müayinə üçün cərrah Arzu Məmmədovla əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng edə bilərsiniz. Mənə qara xəbər yayırsan deyənlərə xoş xəbərim var. Bu dəfə sizə həddindən artıq müsbət bir xəbərlə gəlmişəm. Artıq hansı xəstəliyinizin olub-olmadığını əvvəlcədən tamamilə ödənişsiz müəyyən edə biləcəksiniz. Belə ki, ölkəmizdə ümumi qan analizi icbari tibbi sığorta tərəfindən tamamilə ödənişsiz icra ediləcək. Bəs ümumi qan analizini verdikdə bu cavablar əsasında hansı xəstəlikdən əziyyət çəkdiyiniz aşkarlanır? Bu sualın cavabı isə süjetimizdədir. Birlikdə baxaq. Qanın ümumi analizi icbari tibbi sığorta hesabına qarşılanır. Qanın ümumi analizi laborator müayinələrdə bütün analizlərdən ən birinci gələn başlanğıc müayinə növüdür. Ümumi qan analizi qanın keyfiyyət və kəmiyyət xüsusiyyətlərini göstərir. Orqanizmda hər hansı bir xəstəliyin olub-olmamasını bu analizin nəticəsi ilə bilmək olur. Ailə həkimi və ya xəstəliyin profilinə uyğun olan həkim bu qan analizini təyin edə bilər. Qanın ümumi analizi ilə biz anemiya, talisemiya, iltihabi proseslər, bakterial infeksiyalar, viruslar, onkoloji prosesləri aşkarlaya bilərik. Həkimlər hər 6 aydan bir check-up məqsədi ilə qanın ümumi analizini verməyi hər kəsə məsləhət görür. Dərimizdə problemlərin yaranmağının səbəbi sadəcə ətraf mühit, tutalım günəş və yaxud da ekologiya deyil. Eyni zamanda qidalar da burada kifayət qədər rol oynasa da mühüm məsələlərdən biri deyil. Sən demə insanın dərisinin qırışmağının və yaxud da onda hansısa bir ləkələrin yaranmağının səbəbi həm də stres imiş. Bunun üçün də əsəbləşməmişdən əvvəl qocalığınızı gözünüzün önünə gətirin. Gözəl qoca olmaq istəyirsinizsə az əsəbləşin. Ölkəmizdə dəri xəstəliklərinin yaranma səbəbi ekoloji faktor, ətraf mühit və stressdir. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi buraxılışının qonağı olan Azərbaycan Dermatologiya Assosiasiyasının sədri, tibb elmləri doktoru Sənan Kərimov deyib. Və Azərbaycana xas olan qan qohumluğu da buradan çox böyük əhəmiyyəti var. Və bizim iqlimdə daha çox yayılan xəstəliklər psoriazdır, pulu dəmirov, atopik dermatitdir. Ala xəstəliyidir, alopeciyalardır, ekzemalardır, göbələk xəstəlikləri çox yayılmışdır. Axır zamanlar bu COVID dövründən sonra bir çox xəstəliklər müalicəsi çətinləşir. Çünki immun sistemi gərgin olub bu neçə il dövründə, COVID dövründə. Ona görə biraz onların müalicəsi də biraz çətinləşir. Həmçinin dermatoloq dərinin təravətli qalması üçün əsas qidalardan da bəhs edib. Qidalanmaqda nəsə məhdudiyyət qoymaq, ancaq xəstəliyə aid ziyanlı qidanı məhdudlaşdırmaq olar. İnsan gərək hər tərəfli qidalansın. Qidalanmağı rəngbərəng olsun. Bir ancaq tərəvəzlə qidalanmaq, ya bir ət məhsulları ilə, ya bir meyvə ilə qidalanmaq düzgün deyil. Qidalanmaq mütləq gərək zəngin olsun. Çünki bir qidada zülal var, hansı ki bizim bir dərimizə yoxdur, orqanizmimizə lazımdır. O birilərdə karbohidratlardır, başqalarında lipidlərdir, yağlardır, yəni zəngin olmalıdır. Xüsusilə fast food adlandırdığımız qidalardan uzaq olmalıyıq, çünki onların tərkibində insan orqanizminə kifayət qədər zərərli olan maddələr var, deyə Sənan Kərimov bildirib. Türkiyə vətəndaşı 35 il oruc tutub və artıq bu onun həyat tərzidir. 35 il ərzində oruc tutan insan görəsən nəticədə necə görünər? Bax, ekranlarda gördüyünüz bu insan 35 ildir ki, oruc tutur və sadəcə gündə 2 dəfə qidalanır. Bu həyat tərzi onun ömründə hansı dəyişikliklərə səbəb olub, bilmək istəyirsinizsə diqqətlə videonu izləyin. 35 il fasiləsiz oruc tutan adam qarnım deyil, könlüm toxdur deyib. Türkiyənin Kocaeli şəhərinin Gölcük qəsəbəsində yaşayan 58 yaşlı Osman Ay 35 ildir dayanmadan oruc tutur. 58 yaşlı Türkiyə vətəndaşı, market satıcısıdır. Osman Ay ibadətinə 20 yaşda başlayıb və o gündən sonra heç tərk etməyib. Oruc mənə fərqli bir enerji verir. Yemək içməklə çox arası olan biri deyiləm. Əvvəl Ramazandan öncəki 3 ay oruc tutmaqla başladım. Sonra bunu 6 ay elədim. Daha sonra illərə döndü. Allaha yalvarırdım ki, qarnımı deyil, könlümü doyuzdursun, deyə Osman Ay Türkiyə televiziya kanallarından birinə müsahibə verərkən bildirib.
Bilirsiniz ki, yay geldiği için arıqlamağın tez yollarını sizin için araştırıram ve daim bunu sizinle paylaşmağa can atıram. Bu dəfə təbii yolla arıqlamağın 3 sehirli qidasını axtarıb tapmışıq sizin için. Zəncəfil, bəhməz ve limon. Baxaq görək onları necə istifadə eləməlisiniz ki, yaya qədər kifayət qədər sağlam ve çox arıqlayasınız. Alimler qarın nahiyyəsində yağları əritmək üçün 3 ən effektiv qidanı açıqlayıb. Arıqlamaq hər kəs üçün çox vacibdir, xüsusilə yay ayları yaxınlaşdıqca insanlar müxtəlif üsullardan istifadə edir. Müntəzəm olaraq istihlak etdikdə bir çox dərdin dərmanı olan zəncəfil və bəhməz, yəni doşab qarışığı sağlamlığımızı yaxşılaşdırmaqla bərabər immunitetimizi qaldırır və bizi artıq çəkidən xilas edir, deyə alimler bildirir. Qarışığı hər səhər yeməkdən öncə içmək olar. 2 xörək qaşığı bəhməzə yarım çay qaşığı zəncəfil və 5-6 damcı limon əlavə edib udmaq bronxları təmizləyir, artıq yağları əridir. Eyni zamanda bu qarışıq sümükləri gücləndirir. Bu 3 qidanı səhərlər ac qarına bir qaşıq istehlak etməklə öskürək və iltihab da müalicə olunur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə televiziyasında izləməyi unutmayın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.